Sepah komandanlığı İsrailə edilən hücumla bağlı açıqlama yayıb. Açıqlamada İranın Dəməşqdəki səfirinin konsulluq şöbəsinə edilən hücuma cavab verildiyi bildirilib. Doğru və adlandırılan əməliyyat zamanı hərbi hava qüvvələrinin onlarla raket və pilotsuz təyyarələrdən istifadə edərək İsraili cəzalandırdığı qeyd olunub. Əməliyyatın Ali Milli Təhlükəsizlik Şurasının razılığı və Silahlı Qüvvələrin Baş Qərargahının nəzarəti altında İran xalqının və Müdafiə Nazirinin dəstəyi ilə həyata keçirildiyi vurğulanıb.